Amerika'ya rehberliği eden Biden'in döneminde 907. düzəliş Azərbaycana qarşı. Yani fakt ki siz yaxşı bilirsiniz. Döneminde yok, onun təşrifi idi. Yani təbəllüyümünəcə vice prezident idi, ya nə dövlət sahibi. Məliflərdən biri idi. Bəli, məlif fakt ki də iki məlifindən hətta biri idi. Biden'in imzası var məsələn o düzəlişdə. Həmin vaxtı Azərbaycana qarşı yani edilən təcavüzdən hər kəsin bütün dünyanın xəbəri vardı. Səhv eləmirəmsə, hətta Xocalı hadisəsi baş vermişdi ondan sonra oldu da 907. Yəni bütün dünyada bilinirdi ki, Azərbaycana qarşı ermənilər hansı təcavüzkar hallara yol verirlər. Bununla belə bugün özünü demokratik bir lider kimi dünyaya bəyan edən Bidenin imza atdığı bir qətnamədə biz məleyhimizə 907.